Son illər psixoloqlara müraciət edənlərin sayında artım müşahidə olunur. Bu artım insanların psixoloqlar haqqında düşüncə tərzinin dəyişməsi ilə əlaqədardır. Əvvəllər sakinlər, mən dəli deyiləm ki, niyə psixoloqa müraciət edim fikirləşərək ətrafındakıların münasibətindən çəkinirdi. İndi isə geniş informasiya və maarifləmə nəticəsində cəmiyyət psixoloqlara müraciəti normal qəbul edir. Paytaxt ərazisində psixoloqlara daha çox rast gəlinsə də regionlarda vəziyyət fərqlidir. Olsa, genişləndirilsə daha yaxşı olar, çünki müasir inkişaf səviyyəsi insanların tərbiyəsində o yarana bilən problemlər üçün bunların olması vacibdir. Çünki o özləri arasında həll edə bilmədikləri problemləri sakitçiliklə, demək, oradan məsləhətlər ala bilərlər psixoloqlardan. Onlar düzgün qərar qəbul eləməkdə onlara mühüm, böyük köməkliyi göstərəcəkdir. Bölgələrdə kifayət qədər psixoloq yoxdur, peşkar. Yəni, olsa daha yaxşı olardı. Yəni, insanlar onlardan yaxşı kömək alardılar, məsləhət alardılar onun üçün. Olsa daha da yaxşı olar. Psixoloqa müraciət edənlər çoxdur. Özə indi psixi pozğunluq çoxdur indi, əvvəlkinə nisbətən. Ailələrdə, bəli, elə, cavan ailələrdə bəli, psixoloqa ehtiyac var. Mütəxəssislər bildirir ki, insanın psixoloji problemləri, yəni ailədə müəyyən münaqişələr olduqda yeniyetmələrlə bağlı uşaqların tərbiyəsi, uşaqların məktəbə hazırlaması zamanı psixoloq-psixoterapevtə və yaxud psixoloq-konsultanta müraciət etməsi müsbət aldı. Təbii ki, bu xidmətin müqabilində sakinlər müəyyən məbləğ ödəniş etməlidir. Lakin hazır ki, qiymətlər onları qane etmir. Bugün regionlarda müstəqil şəkildə fəaliyyət göstərən psixoloqların pasient qəbulu ilə bağlı elanlara az da olsa rast gəlmək mümkündür. Lakin onlar azlıq təşkil etdiyindən bütün pasientləri qəbul edə bilmir. Nəticədə bəzi sakinlər paytaxtdakı psixoloqların xidmətindən yararlanmalı olur. Bizə müraciətlər yetərincə var. Artıq bizim cəmiyyətimizdə psixoloqa müraciət etmək anlayışı yüksək səviyyədədir və bunu çox gözəl qəbul edirlər. İnsanlar, deyərdim ki, çox istəyirlər müraciət etsinlər, psixoloqa üst tutsunlar. Sadəcə cəmiyyətdə bir az çəkincənlik var bu mövzuya qarşı. Bölgədə əlbəttə ki, psixoloqlar azdır və az olduğu təqdirdə az psixoloqların üzərinə çox yük düşür. Bəzən xəstələr psixoloqla psixiatri qarışdırır və yanlış ünvanə müraciət edir. Psixoloq yalnız danışıqlar vasitəsilə xəstəni müalicə edə bilər. Onların dərmanla müalicə etmək hüququ yoxdur. Əgər müalicədə müəyyən dərman preparatlarına ehtiyac olarsa, bu zaman psixoloq psixiatr həkimə göndəriş verməlidir. Elə xəstəliklər var ki, psixoloq psixiatrla paralel olaraq xəstə üzərində müalicə aparmalıdır. Təəssüflər olsun ki, bəzi psixoloqlar bu müalicəni tək aparmaqla səlahiyyətlərini aşırlar. Çox görmüş ağsaqqal dünyada dünyanın yaxşısında, pisində, məsləhət verən də psixoloq ola bilər. Ancaq psixologiya başqadır, psixiatrik xəstəliklər başqadır. Yəni, belə desək, ruhu xəstəliklər. Bəli, məsləhət verə bilər, ancaq müalicə edə bilməz. Onun əsası deyil ki, indi götürək, psixiatr, narkoloq, neuropatoloq tibb institutunu qutarır. Psixoloq hansısa bir institutda bir fakültənin kursunu keçir. 2015-ci ildən Səhiyyə Nazirliyinin əmrinə əsasən psixoloqlar tibb müəssisələrində də çalışa bilər. Bu addım xəstəxanalara müraciət edən xəstələrin psixoterapevtik üsullar vasitəsilə psixi sağlamlığının bərpa olunması və maarifləndirmə yolu ilə psixi pozuntuların qarşısına alınması məqsədi ilə atılıb. Lakin bu həkimlər xəstələri dərmanlar vasitəsilə müalicə edə bilməz. Eyni zamanda daha təcrübəli kadrların seçilməsi məqsədi ilə dövlət xəstəxanalarına qəbul mərhələli şəkildə həyata keçirilir.